Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, mədəniyyət xəbərlərlə qarşınızdayıq. Studiyada Nuray Mustafadır. Başlayaq, anonslardan sonra təfərrüatlar olacaq. Atəşkəh məbədi dünya mətbuatının diqqət mərkəzində. Bu dəfə Azərbaycanın tarixi incisindən Əl-Cəzairin Əl-Hərir portalı yazdı. Azərbaycan həqiqətlərini dünyaya çatdıran İrs Mira Beynəlxalq Jurnalının növbəti sayı Qazaq dilində dərc olundu. Bakıda 1-ci Müstəqil Teatrlar Festivalı keçirilir. Teatr Baharı adlanan festivalda hansı tamaşalar nümayiş olunacaq, mədəniyyət xəbərlərindən öyrənəcəksiniz. Türkiyəli rəssam 1500-ə yaxın insan adından 52 rəsm yaratdı. Azərbaycan haqqında həqiqətlərin dünyaya yayılmasında mühüm rol oynayan İrs Mira Beynəlxalq Jurnalının Qazaq dilində növbəti nömrəsi dərc olunub. Burada ölkəmizin, eləcə də Qarabağın mədəniyyəti, qədim tarixi, Ermənistanın işğalçı siyasəti və onun nəticələri, 2-ci Qarabağ müharibəsindən sonra regionda yaranan yeni reallıqlar haqqında məlumatlar əks olunub. Qazaxıstan Respublikası Parlamenti Məclisinin Xarici Əlaqələr, Müdafiə və Təhlükəsizlik Komitəsinin sədri Aygul Kuspa isə Azərbaycan qeydləri məqaləsində parlamentin nümayəndə heyətinin sentyabrda ölkəmizə və Qarabağa səfəri haqqında təəssüratlarını bölüşüb. Qarabağda aparılan quruculuq işləri barədə geniş məlumat verib. Azərbaycanın ən populyar tarixi abidələrindən olan Atəşkəh məbədi dünya mətbuatının da diqqətindədir. Bu dəfə Əl-Cəzairin Əl-Hərir portalında qədim ibadət məkanı haqqında məqalə yerləşdirilib. Ot hər zaman Azərbaycan xalqının həyatında mühüm əhəmiyyət kəsb edib. Təsadüfü deyil ki, onlar öz ölkələrini odlar yurdu adlandırırlar. Bunun ən əsas nümunəsi isə Atəşkəh məbədidir. Bu haqda Əl-Cəzairin Əl-Hərir portalı yazır. Məqalədə bildirilir ki, Atəşkəh məbədi Abşeron yarımadasında Bakının mərkəzindən 30 kilometr aralıda Suraxanı rayonunda yerləşir. 17-18-ci əsrlərdə təbii qaz çıxışı olan sönməz alovların yerində inşa edilən ibadət yerinin adı alov evi və ya alov yeri mənasını verir. Məqalədə qeyd olunub ki, orta əsr kərvansaralarını xatırladan atəşkəh vaxtilə zəvvarlara xidmət üçün istifadə edilən 24 hücrədən və bir otaqdan ibarətdir. Müxtəlif vaxtlarda tikilən hücrələr və ibadətgah 17-ci əsrin sonlarında ümumi hasar alınıb. Məqalədə o da qeyd edilib ki, atəşkəh məbədi 1975-ci ildə restavrasiya edilib və yenidən turistlərin ziyarəti üçün açılıb. Son illər isə burada əsaslı yenidən qurma işləri aparılıb. Ayşən Bəşirova, Mədəniyyət Xəbərləri. Dövlət Turizm Agentliyi martın 7-sindən etibarən turizm sahəsində layihələrin qrant maliyyələşdirilməsini həyata keçirmək üçün müsabiqə elan edir. Müsabiqənin şərtlərinə əsasən təqdim olunan layihələrin icra müddəti 8 aydan, məbləğinin dəyəri isə 30 min manatdan çox olmamalıdır. Layihədə iştirak etmək istəyənlər tələb edilən sənədləri aprelin 7-sinə də qeyd edilən elektron poçt ünvanına göndərə bilərlər. Məqsədimiz ümumiyyətlə turizm sahəsində sosial xarakterli, əsasən qeyri-kommersiyal məqsədlərə xidmət edəcək qrantların maliyyələşdirilməsi və onların bu sahədə olan boşluqlarla bağlı olan məsələləri aradan qaldırmaqdır. Belə ki, əsas istiqamətlərimiz, mövzularımız agentliyin rəsmi saytında qeyd olunmuşdur. Bu turizm.gov.az saytında ətraflı şəkildə var mövzular. Bakıda Müstəqil Teatrlar Festivalı keçirilir. Teatr Baharı adlı festivalda hansı tamaşalar nümayiş olunacaq? Ətraflı Sevinç Hidayətin reportajında. Mədəniyyət Nazirliyi yanında İctimai Şura yaradılıb və o İctimai Şuranın nəzdində də mədəniyyətlə, ədəbiyyatla, kino ilə bağlı bir neçə işçi qrupu yaranıb. Şurada təklif irəli sürdük ki, müstəqil teatrların festivalını keçirək. Və budur, artıq təklif reallığa çevrilib. Bakı bu dəfə Müstəqil Teatrlar Festivalının ev sahibidir. Rəşid Behbudov adına mahnı teatrında açılışı olan yardıcı layihədə 11 müstəqil teatr və komanda iştirak edir. Təqdim olunan səhnə əsərləri arasında mənim tamaşası da var.
Mart ayının 4-də Mahnı Teatrının səhnəsində bizim Human Teatrının mənim tamaşası, xalq artisti Pərviz Məmməd Rzayevin quruluşunda mənim tamaşası nümayiş olunacaq. Tamaşanın mövzusu insan mənəviyyatından bəhs eləyir. Bir insandır, ətrafında olan hər bir şeydən, heç yəni yararsız bir şeylərin hamısından zibilliyi də baş verən bir şeydir, yığır, qurur, dağıdır. Bakıda ilk dəfə birinci müstəqil teatrlar festivalı keçirilir. Ötən ilin ən yaxşı teatr tamaşaları sırasında Üzeyir Hacıbəyovun Məsəliyyə tamaşası nümayiş olunur. Tamaşa Mirzə Rəhbər Sabirin şeirləri əsasında hazırlanıb. Səhnə səri 5 nəfərlik aktyor heyətindən ibarətdir. Onlar sanki zaman səyahıdırlar. Tamaşaçını 20-ci əsrin əvvəlinə aparırlar. Özləri isə 20-ci əsrdən 21-ci əsrə boylanırlar. Azərbaycanda fəaliyyət göstərən özəl teatrlar var ki, onun 17 özəl teatrı var. Onun onu bu günləri bu festivalda iştirak edirlər. Yəni bu bir həftə müddətində. Sözsüz ki, bu özəl teatrların dövlətlə, yəni Mədəniyyət Nazirliyi ilə özəl teatrının arasında ictimai şuranın bir körpü yaratmaq məqsədidir ki, özəl teatrların, özəl sektorların inkişafı ilə bağlıdır. 7 gün davam edəcək festival çərçivəsində tamaşalar Rəşid Behbudov adlı Mahnı Teatrı və Şahmat Teatrının səhnəsində təqdim olunacaq. Sevinç Hidayət, Zaur Dadaşov, Mədəniyyət Xəbərləri. Məşhur silah ustası Emin Məmmədov Milli Xalça Muzeyinə indiyə qədər qalxan, xəncər, qılınc və incə zövqlə hazırlanan digər sənətkarlıq nümunələri hədiyyə edib. Bugün isə muzeyə növbəti əl işini təqdim edir. Əməkdaşımız Gülnaz Hacıyeva da hazırda həmin məkandadır. Salam Gülnaz, buyur, ətraflı məlumatı səndən eşidək. Hər vaxtınız xeyir olsun Nuray. Sizi və tamaşaçılarımızı salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi biz hazırda Milli Xalça Muzeyindəyik və silah ustası Emin Məmmədovun muzeyə təqdim etdiyi silah nümunələrinin təqdimat mərasimində qeyd etmək istəyirəm ki, Emin Məmmədov bugünə qədər müxtəlif silah növləri hədiyyə edib muzeyə və bu gündə 18-19-cu əsrlərə aid Qacarlar dövrünə aid olan silah nümunələri təqdim edəcək və istərdim ki, ümumiyyətlə muzeydə bundan əvvəlki təqdim etdiyi eksponatlar və bugünkü nümunələr haqqında daha ətraflı məlumatı bizə Şirin Məlikova versin. Buyurun Şirin xanım, Xalça Muzeyinin direktoru. Çox sağ olun, təşəkkür edirəm. Həqiqətən də bugün çox belə gözəl bir gündür. Emin Məmmədov bir il ərzində bizim muzeyimizə 11 ədəd çox nümunəvi eksponat hədiyə edib və onların sırasında 2 çox unikal 18-ci əsrə aid qalxanlar, Qacar dövrünə aid çox gözəl bəzədilmiş hətəmkarlıq texnikasında həm nəbati ornamentlərlə, Qurani Kərim əyələrlə, sonra kaliqrafik yazılarla və ondan başqa 19-cu əsrə aid olan xəncər bağışlanılıb və digər nümunələr isə onun özünün yaratdığı xəncər və qılınclardır. Demək lazımdır ki, Emin Məmmədov çox unikal sənəti, yəni Azərbaycanın ənənəvi silahsazlıq sənətinin davamçısıdır. O əslən ümumiyyətlə Azərbaycandandır, amma neçə illər ərzində Kanadada yaşayır və bu sənəti orada yaşadır. Demək lazımdır ki, o həm də bu sənətin tədqiqatçısıdır. Bir neçə il bundan öncə o çox gözəl kitab yazıb və bizim silahlar, hansılar ki, bütün dünyada müxtəlif kolleksiyalarda, şəxsi və muzey kolleksiyalarda saxlanılır. O, onları bir araya toplayıb, onların çox dərin analiz eləyib və bilirsiniz ki, bu silahlar hətta ayrı ölkələrin adları ilə bu muzeylərdə saxlanılır. Yəni, onların attribusiyasını da Emin işləyib. Ümumiyyətlə, bu sahədə mütəxəssislər çox azdır və silah ustaları da dünyada çox azdır. Ona görə də bu həqiqətən də çox maraqlı bir faktdır. İndi biz Emin müəllimə öz dərin minnətdarlığımızı bildiririk və bütün tamaşaçıları muzeyimizə dəvət edirik bu nümunələri canlı görmək.
Çox sağ olun Şirin xanım. Təşəkkür edirik sizə. Qeyd etmək istəyirəm ki, rəsmi təqdimat mərasimindən sonra qonaqlar muzeyin zərgərlik fondunda qorunan həmin eksponatlarla artıq tanış olmağa düşüblər və biz də növbəti gündə həmin materiallarla bağlı, həmin ekspozisiyayla bağlı materialımız olacaq, reportajımız olacaq və qeyd etmək istəyirəm ki, təqdim edilən bütün silah nümunələri döyüş üçün deyil, sadəcə bəzi əşyası kimi hazırlanıb və xüsusi mərasimlərdə istifadə olunmaq üçün nəzərdə tutulub və bütün eksponatlar da muzeyin fondunda qorunub saxlanılır. İstənilən hər kəs növbəti günlərdə yaxınlaşıb həmin ekspozisiya ilə tanış ola bilər. Mənim çatdıracağım informasiyalar bu qədər, söz yenidən sizdədir. Təşəkkür edirik Gülnaz, sizə də, müsahibinizə də ekspozisiyadan maraqlı reportajını da gözləyəcəyik. Biz isə davam edirik. 3 mart Ümumdünya Vəhşi Təbiət Günüdür. Məqsəd insanların diqqətini vəhşi fauna və yabanı floranın mühafizəsinə cəlb etməkdir. Ölkəmizdə də bu istiqamətdə bir sıra işlər görülüb. Milli parklar, dövlət təbiət qoruqları və yasaqlıqları yaradılıb. Əməkdaşlarımız Şahdağ Milli Parkının İsmaillı ərazisində olublar ətraflı reportajda. Vəhşi təbiət dedikdə ilk olaraq çəkilməz meşələr, yırtıcı heyvanlar yada düşür. Yırtıcı heyvan Qafqazda, Azərbaycanda ən böyük qunur ayıdır. Hal-hazırda qunur ayı qış yuxusundadır və biz sizə ayı kimi nəhəng və ayı kimi vahiməli Qafqaz zubru haqqında danışasıyıq. Şahdağ Milli Parkı ərazisinə görə Cənubi Qafqazda ən böyük parkdır. 6 rayonda 130.508 hektar sahəni əhatə edir. Landşaftı, dağ meşələri, alp çəmənliklər, qayalıqlar və buzlaqlardır. Buranın faunası da çox zəngindir. Zuburlar Milli Parkın İsmaillı rayonunun ərazisinə düşən təxminən 300 hektarlıq sahədə saxlanılır. Hər gündə ərazi yoxlanılır, onların harada olduqları öyrənilir. Təbiətdə heyvanlar nə qədər vəhş olsa da insanlar onların qida refleksindən istifadə edərək onları əhilləşdirir. Bu ərazidə vəhşi zuburları yemləməyə dəvət etmək üçün bu səsi yaradırlar və gördüyünüz kimi artıq meşədə olan zuburlar bu səsə toplaşıblar yemlənməyə. Şahdağ Milli Parkına zuburlar 2019-cu ildə ITA İctimai Birliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin birgə həyata keçirdikləri zuburların reintroduksiyası layihəsi çərçivəsində Belçikadan gətirilib. Zuburlar vaxtilə Avrasiyada çox geniş arealda yayılsa da, ötən əsrin əvvəllərində vəhşi təbiətdə nəsli demək olar ki, kəsilib. Qafqaz dağlarında isə sonuncu zubur 1927-ci ildə öldürülüb. Hazırda dünyada mövcud olan zuburların böyük əksəriyyəti zooparklarda artırılıb. Ölkəmizdə isə zuburlar təbii yolla artırılır. 29 ədəd Şahdağ Milli Parkında zubur yaşayır. Dedim ki, həmin zuburlar Şahdağ Milli Parkından gəldikdən sonra 5 ədəd bala vermişdirlər. Azərbaycan ərazisində zuburların olmasının böyük tarixi var. Hətta Qobustan qayalarında rəsimləri də təsvir edilib. Bu, onu göstərir ki, zuburlar əslində əzəli vətənlərinə qayıdıblar. Bu layihənin reallaşması həm də ölkəmizdə vəhşi təbiətin qorunması istiqamətində görülən işlərə bariz nümunədir. Vəhşi öküzlərə, zuburlara maraq böyükdür. Turistlərin iri cüssəli bu heyvanları görməsi üçün ərazidə xüsusi tamaşa meydançası yaradılıb. Ümumdünya Vəhşi Təbiət Günü ilə əlaqədar bugün milli parklarda açıq qapı günü keçirilib. Çox maraqlıdır. Biz bayaqdan zübürlara baxırıq, onların yemlənmə prosesində iştirak elədiyik, zübürlərin vəhşi təbiətdə hansı şəkildə rəftarını görmüş olduq. Eyni zamanda qoruq əməkdaşları tərəfindən zübürlər haqqında məlumat aldıq. Xatırladaq ki, ITA İctimai Birliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, həmçinin Ümumdünya Vəhşi Təbiəti Mühafizə Fondunun ölkəmizdə vəhşi təbiətin qorunması ilə bağlı bir sıra layihələr həyata keçiriblər. Qafqaz bəbirləri və ceyranların populyasiyası ilə bağlı görülən işlər də bu qəbildəndir. Ümumiyyətlə, ölkəmizdə vəhşi təbiətin, fauna və flora növlərinin mühafizəsi üçün 893 min hektar sahəni əhatə edən 10 milli park, 11 dövlət təbiət qoruğu və 24 dövlət təbiət yasaqlığı yaradılıb. Əli Səmədov, Ədiqə Mustafayeva, İbrahim Mustafayev, Ruslan Həsənov, Mədəniyyət Xəbərləri. O, rəssamlıq məktəbini bitirsə də fırçanı qələmlə əvəzləyir. Düşüncələrini rənglərin dili ilə yox,
mürəkkəb vasitəsilə çatdırmağı seçir. Gərgin əməyi, istedadı sayəsində ədəbiyyatda özünə məxsus cığır açmağı bacaran bu şəxsiyyət tarixi romanlarını sevə-sevə oxuduğumuz görkəmli yazıcı Fərman Kərimzadədir. Martın 3-ü Qarlı Aşırım, Xudafərin Körpüsü, Çaldıran Döyüşü kimi nəsr incilərini bizə miras qoyan qüdrətli qələm sahibinin dünyaya gəldiyi gündür. Yazıçının ömür yoluna əməkdaşımız Günel Habil qızının süjetində nəzər salaq. Belə hürmət lazım deyil. Qoy lap qoşun göndərsinlər. Bir yaxşı-yaxşı fikirləş. Gör bunun aklı nə ilə qutara bilər. Hökumətli geləməyəcəksən ki. Mən belə hökumət tanımıram. Bu ekran əsəri Sovet hökuməti qılıncının kəsdiyi bir vaxt ərsəyə gəlib. Qarlı Aşırım romanının əsasında çəkilən bədii film əslində bəylikdən başqa bir istilaya sürüklənən xalqa Aşırımın o üzündəki həqiqəti göstərirdi. Müəllif Fərman Kərimzadə doğulduğu Vedi rayonunun tarixi şəxsiyyətlərinə əsər həsr etməklə onları yenidən xatırladır, yaddaşlara qaytarmağı bacarır. Bu, yazıçının Azərbaycan ədəbiyyatı və oxucusu üçün nə ilk, nə də son xidməti olur. Fərman Kərimzadənin yaradıcılığında tarixi romanlara üstünlük verməsi isə təsadüfi deyildi. Atam əvvəl tarixçi olmaq istəmişdi. Ona görə də onun gözəl bir kolleksiya otağı var idi. Bütün əşyaları, qədim nələrsə, belə yığırdı, topladı və sonradan deməli, Naxçıvanda, Şərurda, Abbasqulu bəy muzey açıldı. Demək olar ki, nə vardı kolleksiyalar, hamısını ora verdi, təqdim elədi. Hansı ölkəyə gedirdisə, mütləq orada kitabxanalardan tarix əsərləri tapıb çıxardırdı, öyrənirdi, oxuyurdu, bilmədiyini bilmək istəyirdi. Belə bir insandı. Yəni, o həmişə daima tarixin qatında gəzən bir adam idi. Sovet repressiya maşınının işə düşdüyü bir vaxtda 1937-ci il martın 3-də doğulub Fərman Kərimzadə. İkinci Dünya Müharibəsinin kədərli təəssüratı ilə böyüyüb. 5 illik savaşın bitməsi ilə də həyatlarına sabitlik gəlməyib. Qızının da dediyi kimi 1951-ci ildə Qərbi Azərbaycanda yerləşən Vedi mahalından ata-baba yurdlarından didərgin salınan soydaşlarımızın arasında 13 yaşlı Fərman Kərimzadə də olub. 8 günə ünvana çatacaq yük vaqonundakı uşağın gözləri qarşısında nələr baş verməyib. Bu hadisələr onun sonrakı taleyində də rol oynayıb. Yurt həsrətli duyğular Fərman Kərimzadə ilə böyüyüb. Onu 5 tarixi romanın müəllifinə çevirib. Mənim atam Bakıya gələndə, yəni onlar Ermənistandan gəlib köçmüşlər Beynəqan rayonunun Şahsevən kəndinə. Deməli, oradan Bakıya gələndə mənim atam ayağında bir qaloş, bir sırğı ilə gəlmişdi. Amma atam dünyadan gedəndə onu mənə elə gəl ki, çox biz o Tbilisi prospekti deyilən, biz Zayman küçədə idik. O yolda adam əlindən tərpənmək mümkün deyildi. Mənə gəl ki, bütün el onu apardı. Yazıçının uzun tədqiq və araşdırmalarından sonra qələmə aldığı Xudafərin Körpüsü əsəri şanlı keçmişimizə məhəbbət və hörmətin ifadəsidir. Təqribən bu nöqtədə, bəlkə də biraz bundan aralı dayanıb Bakı qalasına baxırdı və onun məqsədi Azərbaycan torpağını birləşdirmək idi. Bilirsiniz ki, o 24 illik hakimiyyət dövründə bu torpaqları birləşdirdi və o torpaqların ümumi ərazisi 2 milyon 800 min kvadrat kilometrə çatdı. Xudafərin Körpüsündən sonra işıq üzü görən Çaldıran Döyüşü romanında da yazıcı dövrün təlatümlərini oxucuya dolğunluğu ilə çatdırmağı bacarır. Fərman Kərimzadə əslində rəssam idi. Şair Musa Yaqubun təbirincə desək, Fərman rəssam təfəkkürü, şair zərifliyi ilə nəsrimizə bir şirinlik gətirdi. Ədəbiyyata əvvəl şeirlə, sonra 41 nömrəli ayaqqabı hekayəsi ilə gəlmişdi. Qısa müddətdə də sevilir, çünki yazıcı həyatın reallıqlarını ədəbiyyata gətirdiyindən yaradıcılığında obrazlar qaleriyası da olduqca real və zəngin alınırdı. Ona görə də həm sənətkar, həm də şəxsiyyət kimi ucada dayanmağı bacarır. Yazıçının ömrü təkcə ədəbiyyatla bağlı olmadı. Moskva Ümumi İttifaq Dövlət Kinematografiya İnstitutunun senari fakültəsini bitirdiyi üçün bu sahədə də özünü sınayır. Bir sıra məşhur filmlərin redaktoru olur. Əmi, qanmıram ki, Parij əhlindən necə xəbərdarsınız? Mən bu saat səni uzandırıram, bala.
Mənə yəqin hasıl olur ki, bizdə olan adət xasiyyətlərin hamısının əksi onlarda var. Məsələn, bizlər əlimizə həna qoyarıq, onlar qoymazlar. Biz məclisdə papaqlı oturarıq, onlar oturmazlar. Biz xorəyi əlimizlə yərik, onlar qaşıqla gəlir. Bizlərdə aşkara peşkeş almaq var. Onlar da gizlin almaq. Biz her zada inanırıq. Onlar her zada inanmırlar. Bizlerde çok arvaz almaq adettir. Onlar da çok kişi almaq. Görkəmli yazıcı Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Komitəsində də çalışıb. Fərman Kərimzadə ömrün aşırımlarını aşıb, doğulduğu vediyə gedə bilməsə də, tarixin aşırımlarını aşaraq ədəbiyyatımızda özünə məxsus, təkrarsız iz qoymağa nail oldu. Günel Habil qızı, Mədəniyyət Xəbərləri. Bugün həm də ona görə əhəmiyyətlidir ki, görkəmli diktor, xalq artisti, əməkdar incəsənət xadimi Qara Tağızadənin xatirə günüdür. Onun ömrünün 47 ili Azərbaycan Teleradiyosu ilə bağlı olub. Radio uzun illər hər səhər öz verilişlərinə onun unikal səsi ilə başlayıb. O, aydın diksiyası, tələffüzü, səsinin cazibəsi ilə özünün peşəkar üslubunu yaradan diktorlarımızdan biridir. Xalq artisti Qara Tağızadəni əməkdaşımız Firuzə Nadir xatırlayacaq. O, 19 yaşında tələbəykən gəlib bura. Sonralar müxtəlif vəzifələrdə çalışıb, xəbərlər oxuyub, verilişlər aparıb, filmləri səsləndirib. Adi informasiyada, rəsmi xəbərdə, bədii, ictimai siyasi verilişlərdə, sənətli filmlərdə Qara Tağızadənin səsində, oxusunda tam fərqli idi. Bu oxuların hər biri o qədər mükəmməli idi ki, ilk anda auditoriyanı öz cazibəsinə salırdı. Danışır Azərbaycan Radiosu. Azərbaycan Radiosu həm də Qara Tağızadə kimi diktorların səsi ilə parlaq idi. Onun bu sənət məbədinin nəhəng səslər xəzinəsində öz səsi var və bu səs heç zaman pozulmayacaq. Həm də ona görə ki, radioya sevərək gəldi və ondan ayrılmağı ağlına belə gətirmədi. Mənə bir sərgi salonu verin. Nə geniş olsun dünya qədər, nə elə hündür olsun ki, ətəyində qala uzun kölgələr. Mənə bir sərgi salonu verin. Orada bir insan şəkili asacağam, adi bir insan. Mən 40 ilə yaxın bir müddətdə Qara Tağızadə ilə çiyin-çiyinə işləmişəm. Qara həm gözəl insan, həm qayğıkeş valideyn, həm yaxşı iş yoldaşı, həm də çox yüksək səviyyəli diktor idi. Qara çoxlarına diktorluq sənətini öyrətmişdi. Qara ilə veriliş oxumaq insana o qədər xoş gəlirdi ki, çalışırdın, mən Qaradan çox sonra gəlmişdim sənətə. Ona görə həmişə çalışırdım ki, onun səviyyəsinə qalxa bilim. Və Qara ilə işlədiyim üçün fəxr eləyirdim. Torpaqlarımızın işğalı ilə bağlı filmlərin mətnini ayrı cür yanğı ilə oxuyardı Qara müəllim. Axı özü də Qarabağ həsrətlisi idi. Bu həsrət şeirlərinə də hopmuşdu. Onun sızlayan kəlməsinə, hıçqıran səsinə dönmüşdü. Şuşadan da çox yazmışdı. Bir gün bayramın gələcək, mütləq gələcək deyə inanmışdı Şuşanın azadlığına. Qələbə xəbərini çatdırmağı çox arzulamışdı. Özünə qismət olmasa da, doğma radiosunda səsləndi bu arzu. Bir gün dedi ki, mən Şuşa haqqında iş, mən bilmirdim o şeir yazır. Şu haqqında şeirlərim var, onu çap edərsəm və mən də məmnuniyyətlə onu kitabda çap elədim. Və bir gündə yenə Şuşaya gəlmişdi, dedi, ay qohum, gəl burada bir şəkil çəkdir, dünya ölüm bütün dünyasıdır. İnsan kimi Qara dost canlı idi, insan kimi Qara qohum canlı idi. Çalışardı hər adam hamının işinə yarasın, yəni nəsə bir kömək əlini uzatsın. Qara Tağızadə radioda diktor, baş diktor, aparıcıların rəhbəri oldu. Həm də ali təhsil ocaqlarında nitq mədəniyyətindən dərs dedi. Azərbaycan dilini qorudu. O istedadı, zəhməti ilə radio diktorluğu sənətinə peşəkar ifadə tərzi gətirdi. Və bu tərzi məharətlə televiziya efirinə də köçürdü. İndi onun səsi, ömrü, həm də Uzaq Yaşıl Ada adlı kitaba hopub.
Bu kitab görkəmli diktorun ömür və sənət yolundan bəhs eləyir. Kitabda həmkarlarının, doğmalarının, əzizlərinin xatirələri ilə yanaşı, yaradıcılığından nümunələr də yer alıb. Kitabın müəllifi isə həyat yoldaşı, həmkarı Lətafət Tağızadədir. Qara müəllim bədii qirayətin də ustasıydı. Hərdən gözəl səslə muğamda oxuyarmış. Çox dualar qılmışam, çox dualar qılmışam mən Xaliqin dərgahinə. Kim muradım hasil olmaz, bu duanı neynərəm? Dilbər öldü, dilbər öldü, eynəsimi, səbr elə qılma fəğan. Qara Tağzadə əməkdar incəsənət xadimi, xalq artisti, prezidentin fərdi təqaüdçüsüydü. 1946-cı il avqustun 30-undan başlayan ömrü 2018-ci il. Martın 3-də bitdi. Mənəvi ömrü isə davam eləyir. Unudulmayan səsində və bir də nəsildə. Firuzə Nadir, Əfsanə Mehdiyeva, Mədəniyyət Xəbərləri. Belə hörmətli tamaşaçılar, bu saata bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyi unutmayın. Diqqətinizə görə minnətdarıq. Sağ olun, sağlıqla qalın.